baltam mənə. Mən qaçıtdım özümü. Baltanı götürdüm, burada vurdum bir tane odarım. Sizin nalesini. Ağır cinayet hadisesi Qubanın Sofikən kəndində baş verib. 27 yaşlı Rəvan Ramazanov rayon polis şöbəsinə gələrək yaşadığı ünvanda mübahisə zamanı 51 yaşlı atası Sadiq Ramazanovu balta ilə qətli yetirdiğini deyib. Ata ilə oğul arasında mübahisənin yaranmasına səbəb isə at olub. Atın üstünə biraz əsəbləşmişdim, bir dənə çubuğla vurdum, evin arkasından. Göstərin, hara bağlamışdır. Bu tağaca. Evin arkasından atam gəldi, dedi ki, niyə döyürsünüz? Dedim, mən əsəbləşmişim atı. Atı bağladınız, yeri göstərin. Atı bağladım, niyə burada tutağacı? Tutağacı bağlamış. Tutağacı bağlamış. Ata nəyə görə əsəbləşmişdir? Yıxmışdı mənim, biraz əsəbləşmişdim üstünə. Bir dənə çubuğla vurdum burada. Ayalardan birini çıxartdı, dedi ki, gəl mən öldürüm onu sən. Oğlu atasının ata işkəncə verdiyinə görə ona etirazını bildirir. Sadiq Ramazanov bunun qarşılığında onu söyərək təhqir etməyə başlayır. Atasının əsəbləşdiyini və onun şəxsiyyətini alçaltdığını görən Rəvan evlərinə qayıdır. Bunu görən atası da onun arxasınca evə gəlir və mübahisələri burada da davam edir. O, bu evdə başladan mübahisəmiz için. Burada gəldim, mənə valios döşdürdü, bir neçə dəfə gəldim. Buradan bu tokul lamsıqa topunu qırdı, dedi, bir kərəm boynu var. Burada biraz neçə sporumuz başladı, əlbəyxə oldu. Biraz söhüşlər söhüdü mənə valios dəfələrlə. Sən kişi deyirsən, sən bələsirsən, hələsən. İndi müəyyən şeylər qalıb açıqlamaq olmur. Məsələn? Mən dedim, Bəli, sözlər mənim, qarıcı. Bundan sonra Rəvan atasının söyüşlərindən yaxa qurtarmaq üçün evdən bayıra çıxaraq həyətdəki tövlənin yanına gəlir. Bunu görən Sadiq arxasınca gedərək yenidən oğlu ilə mübahisə etməyə davam edir. Ağır söyüşlərlə onu təhqir edir. Mən gəlim burada əyləşib. Harada əyləşib? Göstərin. Burada. Bura nə kimi istifadə olunur? Bura tövlədir. Burada oturdum, siqaret başladım, siqaret çəkməyə. Gördüm, gəldi və çağırdı məni. Burada əlbəyxə oldu. Harada əlbəyxə oldu? Şey, o arada. Aha. Bu arada əlbəyxə oldu. Göstərin, dəqiq göstərin. Bu arada. Baltı da orada idi. Aha. Biz də var orada yani. Ulan, burada əlbəyxə oldu, aldı baltanı attı mənə. Mən qaçdım. Mən nə qədər məsafədən baltanı sizə qarşı attım? Aslı 2-3 metre var idi. Aha. 3 metre var idi. Mən qaçdım. Baltan hansı istiqamətdə sizə tərəf gəlirdi? Üz-böz gəldi baltanı, üz-dürü söhbətləyirdim, attı baltanı mənə, mən qaçıtdım özünü. Baltanı götürdüm, burada vurdum bir tane odarım, sinəsinin nahiyasını. Burada bir zərbi indirdim. Bir zərbi indirdim, yıxıldım. Hansı nahiyasını zərbi indirdim? Sinəsindən. Sinəsindən. İki zərbi indirdim, attım baltanı, yeri getdim bağa. Birinci zərbədən sonra mərhum Sadiq Ramazanov yıxıldı yerə? Bəli. Yerə yıxıldıqdan sonra əlavə zərbi indirdim. İki dənə. Hansı nahiyadan zərbi indirdim? Baş nahiyasını. Başından, biri boynundan deyir, biri başından deyir. Bundan sonra Rəvan baltanı hadisə yerində ataraq oradan uzaqlaşıb. Həyətdə anası ilə rastlaşıb və ona atasının qətli yetirdiyini deyib. O, bundan sonra geyimini dəyişərək Quba rayon polis şöbəsinə gəlib, könüllü təslim olur. Rəvan Ramazanov Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 10 il azadlıqdan məhrum edilib.